Almanya'da virüsten ölenlerin sayında yeni rekord gösterici kayda alınıp. Təkcə son sutkada 859 yeni ölüm faktının qeydə alınması nəticəsində infeksiya qurbanlarının sayı 51.151 nəfərə çatıb. Bu haqda Robert Koch Xəstəliklərə Nəzarət İnstitutu məlumat yayıb. Hal-hazırda karantin rejiminin tətbiq olunduğu ölkədə dekabr ayında yoluxma halları pik həddə çatdıqdan sonra virusa yoluxanların sayı azalmaqda idi. Ancaq son həftələrdə ölüm hallarında müşahidə olunan artım ölkədə narahatçılığa səbəb olub. Almanya kansleri Angela Merkel qeydə alınan rəqəmlərin dəhşətli olduğunu bildirib. Ölkədə vaksinasiya prosesi sürətlə davam edir. Dekabr ayından tətbiq olunan karantin rejiminin fevral ayının 14-nə qədər davam edəcəyi gözlənilir. Qeyd edək ki, bugünə qədər Almanya'da virusa yoluxanların sayı 2 milyon 100 min nəfər ötüb.